Çağdaş Plus verilişine hoş geldiniz. Ötən verilişdən düz bir həftə keçdi. Kim üçün bu müddət çox qısa, kim üçün isə çox uzun göründü. Əslində isə nəticə itibarilə biz görüşdük. Ancaq soruşula bilər burada qeyri-adi və möcüzəli nə var? Əsl möcüzə bax bizim bugünkü verilişimizdə olacaq. Biz bugün Fox'dan danışacağıq və əlbəttə ki, mənə bu verilişdə kömək edənlər Azərbaycanın məşhur Fox'çuları olacaqlar. Bu oldu müqəddim, indi keçək əsas məsələyə. Mənə bizim Fox'çularımız, yəni Vüqar bəy və Çingiz bəyə müraciət eləmək istəyirəm. Fox hardan başlayır? Ümumiyyətlə tarixini götürsə yerə. Fox doğrudan da yəni bizim neçə illər bundan qabaq, yəni bəlkə də bizim eramızdan əvvəl bu ibtidaizmə quruluşunda o insanlara bənzər meymunlar o vaxtdan yaranıb, necə yaranıb? Yəni o formada yəni biri bir daşın üzərində bir döymə məsələn şəkil çəkərək qapışdırır. Bu sənətini davam etdirir. Biri nəsə düzəldir, o birisi nəsə düzəldir. Biri yerində özü üçün oynayır. Daşı, yəni mənə gəlir ki, Çingiz də mənlə şərikdir. Bir əlindən o biri əlinə atır daşı. Oynayır özü üçün. Birdən o biri əlinə atanda daş yoxa çıxır. Elə oradan mənə gəlir ki, Fox misalsın başlanmağı oradan başlayır və buna özünə xoş gedir. Ləzzət elədiyi üçün bu başlayır davam eləməyə. Aha, məndə belə bir məlumat var ki, yəni Fox'un artıq müəyyən qədər formalaşma dövrü qədim Misirdə olub. Və ondan sonra əlbəttə ki, digər şərq ölkələrini yayılıb. Konkret olaraq demək olmaz ki, qədim Misirdə və yaxud Rimdə və yaxud Hindistanda, Avropada da olub, Çində də olub, dahi sənətkarlar, illüziyonistlər Çində olublar. Çin sirki, Çin illüziyası hal-hazırda dünyada çox məşhurdur. Çox məşhur sənətkarlar yetişdirib. Deməli, siz deyən Misirdə, yəni həmin dövrlərdə bu təsadüf edir 10-cu, 15-ci əsr və yaxud ondan əvvəl 18-ci əsrə qədər, 19-cu əsrə qədər, yəni Robert Woodsinə qədər. Seyirbazlar, illüziyonistlər çıxış edirlər bir cadugər kimi, bir rus necə, Kaldun kimi. Bunlar hamısı, necə deyək bu, Fironların, şahların, saraylarında bir cadugər olurdu, münəccim olurdu. Bizim bugün göstərdiyimiz, yəni ki, bugün müasir illüziyonistlərin göstərdiyi nömrələri onlar primitiv köhnə variantda göstərirdilər. Adları cadugər idi. Bunu isə yan olaraq 19-cu əsrdə Robert Woodsin, fransızdır o. İlk dəfə olaraq illüziyanı səhnələşdirdi. İllüziyanı gətirdi səhnəyə tamaşa şəklində. Və bununla Robert Woodsin sübuta yetirdi ki, cəmaata, əhaliyə başa saldı ki, bu illüziyadır, bu cadugərlik deyil. Cadugərlik tam başqa şeydir. Və şey, ümumiyyətlə dünyada belə götürsək möcüzə yoxdur. Möcüzə olub peyğəmbərlərin dövründə. Bu qədər. Mən deyərdim ki, bu Allahın möcüzəsi olan insanın möcüzəsidir. İnsan möcüzəsi kimi yəni adlandırmaq olar müəyyən qədər bunu. Bəli, bu insan beyninin, belə deyək, yetirmələridir. Yəni, Fox'da məntiq var. Əlbət ki, məntiq var. Fox'da heç kim özündən yeni bir kəşf eləmir, belə deyək. Yəni, kəşf eləmir mənə məzələm. Yəni, özündən yeni bir şey yaradmır. Sadəcə olaraq məntiqə, hansısa, mən elə yer gəlmişkən soruşmaq istəyirəm, hansı elmlərlə əlaqəlidir Fox? Əsasən, Foxlar deməli əlaqələndirilir fizika, kimya elmlərinə. Bu da o deməkdir ki, 100% Foxların illüziyanın hamısı. Haradasa müəyyən bir 20-25% illüziyalar var ki, çox gözəl effektlər alma olur. Kimyəvi və yaxud fizika qanunları əsasında. Bundan əlavə effektlər. Effektlər siz bəxtiniz, o ilahinin möcüzəsi, insanın möcüzəsidir bu. Bəli, bu insanlar çox, necə deyək bu, zirilişin effektləri biz haradan götürürük? Yəni, qədim illüziyanistlər. Görürlər ki, ildırım çaxdı, bundan insanlar qorxurlar, ilahi qüvvə var burada. İllüziyonist bu cadugardır, bu bir balaca, necə deyək, beyni sabrajat edir ki, illüziya eləmə olar, bunu süni şəkildə vermək olar. Süni şəkildə ildırım çaxdırlar, deyir ki, mən Yasimaguchi. Bax, belə yaranır, effektlər hamısı. Və yaxud deyir ki, gözünə ruh göründü, biləm, qəbirsanlıqdan gəlində nəsə bir dənə nəsə gördü. Yəni, özünü ilahiləşdirmək. O zamanlar özünü ilahiləşdirirdilər, bunu sonradan Robert... Ya bu ilə çox gözəl xalq qazanmağı mümkün idi. O vaxtı tabii ki, mümkün idi. Bəs indi necə? İndi bilirsiniz, kompüter əsrində yaşayırıq. Kosmos əsridir. İndi əgər biz insanları nəyəsə inandırmağa çalışmırıq, bu belədir. Biz bunu göstəririk, bunu sən... Xaricdə festival gedir zalda, həyətdə isə, deməli, belə deyək də, duvarətin qabağında sənin içəridə göstərdiyin rekvizitlər, nömrələr satışdadır. Onu adam, konsertə gələn adam 5 dollar verib ala bilər, məsəl üçün, işıq kartı. Ancaq o almır, o girir içəridə baxır, sən onu necə göstərirsən. Sənətkarlığa qiymət verirlər. Fox'da şübhəsiz ki, aldatma var, aldatma. Məsələn, müqəddəs yalan deyirlər də Fox'da. Bəli, bəli. Bu aldatma nə ilə? Tamaşasını aldatmaq nə dəcə düzgündür? Bilirsinizmi, bundan tamaşasının özü xoşlanır.
Bu aldatmaq deyil. Tamaşaçı bilir ki, bu illüziyadır. Yəni bu foksdur, o həmişə maraqlanır tamaşaçı. Necə oldu, belə oldu? Bilir ki, mən estağfurullah, peyğəmbər deyiləm və yaxud vüqar və yaxud başqa bir seyirbaz. Biz bunu sənət kimi göstəririk, tamaşaçı da bu sənətə baxır və öz marağı, öz necə deyək, şuuru dairəsində çalışır ki, o necə başa gəldiyini öyrənsin, tapsın, bilsin. O da ki, harda sağlanır, harda sağlanmır. Yəni, doğrudan da, həqiqətən də maraqlı sualdır. Belə bir qərarın, misalsın, gəlmək olar ki, doğrudan da həyatda, misalsın, gözdən iti şey yoxdur. Göz hər şeydən itir və hər şeydə görür. Amma biz, yəni, seyirbazlar, biz illüzionistlər, fokusniklər, yəni, belə desək ki, biz onu subuta yetirmək istəmirik. Biz sadəcə sizin, yəni, göz iti oldu, amma bizim əlimiz sizin gözünüzdən itidir. Bunu biz hər yerdə subut edə bilərik ki, əl gözdən itidir. Sən indi subut edə bilərsin. Bəli, edə bilərəm. Bu nədir belə? Bir dəqiqə, siz, yəni, görün bu, oncuq buradan ipdən çıxa bilər, amma möhkəm daxilini ipi qırarsınız. Çıxmaz ki, oradan. Bir dəmiri yoxlayın ki, dəmir çıxa bilər oradan. Yəni, mümkün deyə çıxmaq da. İndi diqqətlə baxın. Çıxmayıb ki, hələ ki, oradadır. İpi də bunun dəliyindən keçirdik ki, həqiqətən də görünsün ki, oradadır. Diqqətlə baxın. Hər kəsin gözünün yönündə gördüyünüz kimi dəmir halqadan, misal üçün, dəmir halqa muncuqdan çıxdı. Bu əl cəhdliyi ilə, yəni sizin hər kəsin gözünün qabağında, yəni demək olar ki, mən sizi aldatdım. Siz özünüzü aldatılmış insan hesab edirsən. Bəli, hər hansı bir auditoriyada oturan bir insan. Boyunlarını almırlar, amma hiss edirlər, yəqin ki. Yəni, çünki onu heç kim boynuna almaz ki, məni aldatdılar. Çünki mən də elə hiss edirəm üzümü. I guess if you say so, I'll have to pack my things and go. That's right, hit the road. Treat me this away, cause I'll be back on my feet someday. Don't care if you do, cause it's understood you ain't got.
is here.